Dəyərli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Yerləşir. Heydər Parkının qarşısında Abşeron City yaşayış kompleksində. Bir otaqdan iki otağa düzəlmə mənzildir. Bura mənzilin giriş qapısıdır. Burada mənzilin sanitar qovşağı yerləşir. Mənzilin ümumi sahəsi 61 kvadrat metrdir. Bir otaqdan iki otağa düzəldilib. Həm sanitar qovşağın, həm dəhlizin döşəməsi istipolla təchiz olunub. Burada mənzilin yataq otağı yerləşir. Mənzil yerləşir 9 mərtəbə yeni tikilmiş binanın 3-cü mərtəbəsində. Tam yaşayışlı binadır, qaz, su, işıq fasiləsizdir. İşlək lifti var. Sənəd imtiqaya məxsus müqavilə sənədidir. Bura mənzilin qonaq otağıdır. Qonaq otağının qarşısında mətbəx yerləşir. Bura mənzilin mətbəxidir. Mətbəxin də döşəməsi istipolla təchiz olunub. Xırdalanın tam mərkəzində. Abşeron City yaşayış kompleksində yerləşir. Gördüyünüz kimi geniş həyəti var. Qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.